Karcuzarlıq işlərində istifadə olunmasında Səfəvilər dövlətindən başlayır. Tarixçi alimlərdən biri Armin Varnberi, yəni 1908-ci ildə onun çox ciddi kitabı, ensiklopediyası çıxdı. Adı Tarix, Dünya Tarixçilərinin Dünya Tarixi. Orada 24-cü cildində Azərbaycan dili Türk dilli qrupundan Qərb qrupuna aid edilib və dialekt dil artıq rəsmi olaraq rəsmi dil kimi qeyd olunubdur. Daha sonra 1918-ci ildə Azərbaycan Demokratik Cumhuriyyəti yaranandan sonra Azərbaycanda karguzarlığın, yəni bütün sənədləşdirmənin Türk dilində aparılması qanunu qəbul olunur və 1921-ci ildə Nəriman Nərmanov və Dadaş Bünyadzadə ilə birlikdə Azərbaycanda, Azərbaycanın SSR-də rəsmi dilinin Türk dili olması ilə bağlı sənədlər imzalayırlar. Buna baxmayaraq, elə həmin ildə, 1921-ci ildə, yəni Azərbaycan Sovet Sosialist Respublikasının ilk konstitusiyasında bu, yəni dilimizin Türk dili olması ilə bağlı heç bir maddə salmır. Təbii ki, bunun başqa məqsədləri var ki, yəni Türk dilli milliyyətçiliyi, yəni bir növ bunun məqsədi milliyyətçiliyi öldürməkdir, yəni insanlarda Türk dilli dövlətlərin Türk hissini, yəni öldürməkdir. Sovet gələndən sonra, yəni Sovet dövründə əsas məqsəd bu idi ki, Türk dilin, Türk hisslərin o milliyyətçiliyi öldürsünlər. Ona görə də yəni çalışırlar ki, o dilin Türk dili yox, ümumiyyətlə ya bu haqda qanun salınırlar, ya da ki, Azərbaycan dili kimi qeyd olunurdu. Ona görə də amma buna baxmayaraq 1924-cü ildə Mərkəzi İcra Komitəsi rəsmi dövlət dilimizin Türk dili olması ilə bağlı qərar qəbul edir. Amma 1936-cı ildə də ilk konstitusiyanın layihələşdirməsi vaxtında dövlət dilimiz Türk dili kimi qeyd olunur. Amma 1937-ci ildə son qərar çıxır, orada yenə də bu haqda heç bir qaydaya rast gəlmir. Ona görə də 1937-ci ildən, amma buna baxmayaraq 1936-cı ildən bu günə kimi rəsmi dövlət dilimiz Azərbaycan dili kimi qeyd olunur. Sonra 1956-cı ildə konstitusiya yenidən dəyişikliyi edən zaman 1936-cı ildə qəbul olunan maddəyə bu maddə artırılır ki, Azərbaycan dövlətli Azərbaycan dili əlifbasının qəbul olunandan sonra Azərbaycan dilimizin qorumaq məqsədi ilə Heydər Əliyevin qoyduğu siyasəti davam elətdirən bizim prezidentimiz İlham Əliyev olmuşdu. Və İlham Əliyev də bir sıra sərəncamlar, yenə də onun verdiyi qoyduğu siyasəti uğurla davam elətdirdi, belə deyərdim. Və 2004-cü ilin yanvar ayının 12-sində Azərbaycan dilində Latın qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında sərəncam imzaladı və bundan sonra da həmçinin əlifbamızla bağlı bir sıra problemlər var idi ki, onların aradan qaldırması tamamilə aradan qaldırdı və bu problemlər tamamilə aradan qalxdı, həll olundu. Sonra isə prezidentimizin verdiyi ən gözəl belə deyəlim, sərəncamlardan biri də ki, Azərbaycan Milli Kitabxanasının belə deyərdim rəflərinə gözəl latın qrafikalı əsərlərin yenidən nəşr olunmasıydı ki, biz ədəbiyyat fondumuzu daha da zənginləşdirdik bunlarla. Sonradan o prezidentimiz 150 ciltlik dünya ədəbiyyatı kitabxanası, 100 ciltlik dünya uşaq ədəbiyyatı və yenidən 100 ciltlik Azərbaycan ədəbiyyatı kitabxanası ilə olan ən sambalı və Azərbaycanlı düşüncəmizi, Azərbaycanlı fikrimizi daha yaxşı ifadə edən
əsərlərin latın qrafikasına təzədən yəni nəşr olundu və daha da bizim ədəbiyyatımız daha da zənginləşmiş oldu. Mənim ana dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsunkarlığı, danışan kəmalı, ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm də nəvəmlə bağlayıb uzanan tarix bağımsa, dünənim, sabahım, üstəlik hələ mənim söz günərim, səs bayrağımsa. Sənsiz adım haram, vətənim haram, ana südü kimi halalım dilim. Harda sən varsansa, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Daşlardan süzüldün sən zaman zaman, gözəldir suların daşdan keçməsi. Yarandı dumduru damcılarından, bayatı çeşməsi, dastan çeşməsi. Mənim ana dilim, möcüzəm, sehrim, çəpərlər dağdar, qapılar qırar. Bəzən bircə kəlmən, ən dərin fikrin üstünə nur salıb cilalandırar. Fərqini bilməyib ağdan qaranın, adam var bu dili yad sayar bu gün. Dədəsi bu dildə cəbhə yaranın, özü özgə dildə ballayar bu gün. Hansını söyləyim, mis mi, dəmir mi, yalnız öz səsilə cingildəmir mi? Mis səsi bəndəməz dəmir səsinə, onların dilidir onların səsi. Bənzəməz bülbülün təranəsinə, qarğa qarıltısı, hop-hop dənməsi. Nə yarpaq, nə külək, nə metal, nə quş səslənmir, oxumur özgə dilində. Bəs sənə nə düşüb ay dili yanmış, yad dil də ötürsən öz mənzilində. Namusdan bir xəbər, vicdandan uzaq. Vəzifə kürsüsü məramdır sənə, vətənin dilini sevməyən nadan, vətənin kürəyi haramdır sənə. Mənim mənliyimin füsunkarlığı, danışan kəmalı ağlıdır dilim. Vətənin varlığı, xalqın varlığı, sənin varlığına bağlıdır dilim. Yəni, çox yaxşı olardı ki, Azərbaycan dilində ondan qarşılığı var və niyə görə də biz ona öz dilimizdə deməyək, istifadə etməyək o sözləri.